YouTube kanalımıza abunə olun. Lənkəranda avtomobilin vuraraq öldürdüyü piyadanın şəxsiyyəti məlum olub. Reportun Cənub Mərkəzinin verdiyi xəbərə görə bu 1999-cu il təvəllüdlü Əsədullayev Ziyad Eldəniz oğludur. Qeyd edək ki, hadisə Lənkəran Boradigah avtomobil yolunda baş verib. Ford markalı 99LJ419 dövlət qeydiyyat yük avtomobili yolu keçən gənci vurub. Əsədullayev hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.